Ki mənə vlogçı gəlir, mən stadionda həmmə urra içdi, mən həmmə içmə gəldi, həmmə cəmaat, həmmə qışlaqdan adam gəlir, həmmə urra içdi. 15 mingdə adam gədəydik, cəla oldun bəlki stadionla. 15 mingdə adam gədəydi. Mart ayda kəttə Nəvruz, mən şu Kalxazabata, mən şu stadionda ötkəzləyir nəsibsən. Mart ayda Nəvruz şöyrə ötkəzləyədi. Rəyaflar kətən mə işte, mənə bizim işgə kəyəmiz, az əbə. Yarım səddən gəni orda işte başlayımız. Bəni qırqıl yapız. Həmmə tələşkə, portır, Hyundai, traktör, həmmə çımab gələyətdir. Na, yana traktor yana çimab gələyətdir buna. Na. Həmmə çimək işte. Həmmə gəl, bölkür gün, həmmə öz səndə gələyətdir. Na, traktor gələyətdir buna, çimab gələyətdir. Stadion kuruluyordu. Gel oldum Baltira yanında. Buna traktörden mi çimak kuruluyordu? Artık rekoru açıldı. Gazi Nas'ta yine burada iş geçiyoruz. Nas'ta bu raftan işte bir ucu pol ve gazon bu kulağıdı. Çimeye girip kulağı Nas'ta. Bir like, paylaşırsa sağ koyunuzlar. Çigerleyelim.